Vətən doğma diyar, ana yurd. Vətən bir millətin uzun illər yaşadığı, adət-ənənəsinin, varlığının, şuurunun, birliyinin torpağı ilə birləşdiyi məkandır. Elə bir məkan ki, ana qucağı kimi isti, ata qoyunu kimi əmin və etibarlıdır. Vətən sadəcə coğrafi sərhədləri olan bir məkan deyildir. Vətən xüsusi sevgi və hörmətə layiq müqəddəs torpaqdır. Biz vətənin suyunu içir, çörəyini yeyir, havasını odurur. Evimiz, kəndimiz bu torpaqlardır. Vətən müqəddəsdir. Ata-babalarımız bu torpaqlarda yaşamış, onu becərmiş, qorumuş, onun uğrunda vuruşmuşlar. Onlar bu torpaqlar uğrunda canlarından keçib şəhidlik zirvəsinə yüksəlmişlər. Vətən və vətəndaşı sevmək böyük bir əxlaqi keyfiyyətdir. Vətəni sevmək sadəcə torpağı sevmək deyil, vətənin daşını, havasını, suyunu sevmək deməkdir. Əks halda bu sevgi kamil sayılmır. Hər bir vətəndaş mənsub olduğu millətin, xalqın mənəvi dəyərlərini bilməli, onları qətiyyən unutmamalıdır. Mənsub olduğu xalqın dilini, dinini, dövlət rəmzlərini gözbəbəyi kimi qorumalıdır. Hüquqlarını bilib, qanunlara əməl etməlidir. Bütün mənliyimizi ana vətənimizə, Azərbaycanımıza borcluyuq. Hər bir vətəndaş yurduna sadiq və layiq vətəndaş olmalıdır və bunun üçün əlindən gələni əsirgəməməlidir. Biz hamımız Azərbaycan vətəndaşıyıq. Biz Azərbaycanımızı çiyinlərimizə qaldırıb, işıqlı sabahlara, aydın gələcəyə aparmalıyıq. Düşmənləri qəlbimizdəki vətən sevgisini, vətən məhəbbətini atəşi ilə məhv etməliyik. Torpaqlarımızı azad etmək üçün, gecələr rahat yatmaq üçün, şəhidlərimizin qanını yerdə qoymamaq üçün ayağa qalxmalıyıq. Əsl vətənpərvər o adama demək olar ki, o öz vətəninin bütün qəlbi ilə, canı ilə və qanı ilə sevir. Onun azadlığı və istiqlaliyyəti uğrunda hər an canını qurban verməyə hazırdır.